Bismillahir-rahman-ir-rahim. Bir gün ölüm mələyi Hz. Məhəmmədə sallamın yanına gəldi və Hz. Məhəmmədə sallam arzələdənə ki, baxıram sənin bu gəlişin yaxşı gəlişə oxşamır. Dedi bəli. Allah məni göndərib sənin canını alır. Dedi necə alırsan mənim canımı? Dedi sənin gözlərindən. Dedi gözlərimdən canımı necə alarsan ki, mən bu gözlərimlə Allahın əzəmətini görmüşəm. Dedi dilindən, dedi mən bu dilimlə Allahla danışmışam. Hz. Musa ki, Kalemullah idi. Dedi əllərindən, dedi əllərimi qaldırıb Allahın dərgahına dua eləmişəm. Dedi qulaqlarından, dedi mən bu qulaqlarımla Allahın səsinə eşitmişəm. Dedi ayaqlarından, dedi ayaqlarımla getmişəm Türsinaya dua eləmişəm. Hər nə ki Musa peyğəmbər bəhanə gətirirdi, Əzrailə əleyhissalam -əl digər bir bədən üzvünü onunsun göstərirdi və Allah buyurdu ki, dəymə. Nə zaman özü istəsə həmin vaxtı canını alar. Yazılar ki, həzrət Musa peyğəmbər 240 il ömür sürdü və 240 ilin tamamında bir gün yolda gedirdi, gördü bir nəfər qəbir qazır. Gəldi, yaxınlaşdı, qəbri qazana, dedi sənə kömək lazımdır, dedi, bəli. Kömək elədi, qəbri qazdı, dedi, qoy bir özümüz anım, görüm bu qəbrin ölçüləri düz gəlir, yoxsa düz gəlmir. Elə ki, Musa peyğəmbər qəbrə uzandı, Allah bir anlıq Musa (s.g.) gözünün pərdən çəkdi və axirətdəki yeri göstərdi. Mm Hz. -hmm. Musa (s.a.s.) Allah bürdü ki: "Pervərdigar, məni bu qəbirdən qaldırma, istəmirəm bu qəbirdən, istəmirəm bu qəbirdən qalxım." Allah bürdü ki: "Yalnız səbildin qəbri kimidir?" dedi. "Xeyr, dədə sənin öz qəbirdir." "Bəs bildin qəbri qazan kimidir?" dedi. "Xeyr." Dedi ölüm mələyi idi ki, insan cildinə saldın və köməklədin, özün öz qəbrini qazdın və, və tarixdə də yazılır ki, Yeganə peyğəmbərdir ki, özü, öz öz qabrını qazır və Musa peyğəmbərə narıncı rəngdə bir gül verir. Gülü qoxlayandan sonra çox rahatçılıqla canını tapşırır, gedir, qovuşur Rəbbinə. Əgər insan həqiqətən axirətini gözəlləşdirərsə, axirətini dərk eləyərsə, heç vaxt dünyaya məhəbbət salıb batıl olan dünyanı sevməz. Salamun aleykum və rəhmetullah və bərəkət.